Salam əziz və dəyərli dostlarımız, xoş gördük sizləri. Bugün gecə-gecə jackpot bir evi satışa çıxardırıq. Hələ mən açıqlayacağım qiymətə ipotekaya yararlı tam mülkiyyət kupçalı ev satışda olmayıb. Çəkilişə qonaq otağından başlamışıq. Sənədlərinin hər biri qaydasında alıq-satqıya tam hazırdır gördüyünüz kimi. Gəlin bu evin ilk öncə proyekti ilə tanış olaq. Çıxdıq dəhliz hissəsinə. Belə bir dəhlizdir. Qarşıda demək bu gördüyünüz qapı əsas giriş qapısıdır. Demək daxil olduqda solda belə bir mətbəx hissə nəzərdə tutulub. Buradan bizi izləyən dostlarımıza səslənirəm. Əgər əlinizdə pulunuz azdırsa və tam mülkiyyət kupçalı ev axtarırsınızsa, bu ev sizin üçün ən ideal variantdır. Gördüyünüz kimi sanitar qovşaqdır, təmirlidir, aksesuarlarla təchiz olunmuş vəziyyətdə. Bu ərazidə qaz, su, işıq hər biri daimidir. Mərkəzi kanalizasiya sistemi var. Xırdalan şəhərində tam quru, rütubət olmayan bir ərazidə yerləşir. 119 nömrəli marşrut dayanacağına Avropa qapılarına çox yaxın bir məsafədədir. Dostlar, siz də öz mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışına satışında bizimlə əlaqəsi saxlayın. Bizdə daima bazar qiymətinə uyğun evlər olur. Real olmayan bazar qiymətindən nə uyğun olmayan evləri satışı ilə məşğul olmuruq. Bax, burada da gördüyünüz kimi belə bir həyətdir. Çəkiliş gecə vaxtı olduğundan nələrsə aydın şəkildə olmaz. Daha ətraflı məlumat üçün əlaqə saxlayın. Qiymət 42 min manatdır. Sağ olun, salamat qalın.